Bizim Seva nəyisə araşdırırsa, bizim əməkdaşımız var ki, Orxan heç də ondan geri qalmır. Və bugün ümumdünya futbol günüdür. Futbol günündə olduğu üçün Orxan əminəm ki, bu da onun diqqətindən yayınmayıb. Orxan, sən bugün bizə futbolla bağlı nə deyəcəksən? Sən də de sözünü, biz də biləyək, eyni zamanda bizi izləyən oyun Azərbaycan izləyicilərinə də məlumatlar mütləq olaraq agah olsun. Hər il dekabrın 10-u qeyri-rəsmi, lakin ənənəvi olaraq Ümumdünya Futbol Günü qeyd olunur. Bu bayram Birləşmiş Millətlər Təşkilatının qərarına əsasən təsis edilib. Bu, planetin ən çox sevilən idman növü olan futbola hörmət əlaməti kimi qəbul olunub. Ayaqla top oyunu olan futbol haqqında ilk məlumatlara bizim eradan əvvəl 2-ci minillikdə Çin mənbələrində rast gəlinib. O, Ci Su, Ci Yu adlandırılıb, mənası ayaqla itələmək deməkdir. Futbolun ilk dəfə nə vaxt başlanması haqqında dəqiq məlumat yoxdur. Bəzi mənbələr iddia edir ki, bu oyun ilk dəfə 8-ci əsrdə İngiltərədə yaşayan saksonlar oynayıb. Onlar döyüş meydanında vuruşmadan sonra düşmənlərin kəsilmiş başlarını təpikləyirdilər. Futbolu qədim Yunanıstanda və Romada təxminən 2500 il bundan əvvəl oynayıblar. Yunanıstanda bu oyun top uğrunda mübarizə adlandırılıb. Hazırda dünyada 120 milyondan çox insan futbol oynayır. Azərbaycan futbolunun əsası 1911-ci ildə qoyulub. İlk çempion isə Bakının Cənub İnşaatçısı komandası olub. Bununla bağlı olaraq biz də veteran futbolçumuz olan Kamal Quliyevin fikirlərini öyrəndik. Biz futbolu təbliğ eləmək istəyiriksə, bunu bir tək klublarımızın bazasında təbliğ eləmək düzgün deyil. Orta məktəblərdə futbol dərsi ilə də təbliğ eləyə bilərik. Yeni nəslə o futbolu sevdirə biləsən, o müəyyən ola bilər, yəni o uşaqdır, onun potensialı var, o hardasa, belə deyək, o qığılcımlar o uşaqda var və o tamam başqa bir sahənin dalı izan düşüb. Onları elə orta məktəbdə araşdırıb, axtarıb, tapıb, elə tip, belə deyək, o istedadları futbola cəlb eləmək lazımdır. Neftçinin keçmiş futbolçusu o vaxtların futbolu ilə indiki futbolu müqayisə etdi. Bizim vaxtımızda internet, sosial şəbəkələr, nə bilim, bir çox belə deyək də, digər Instagram səhifəsi ilə, Facebook, bu tip şeylər yox idi. Yəni, sırf, bilirsiniz, biz futbolla nəfəs alırdıq. Şərait baxımından götürəndə, əlbəttə ki, bu günləri Allaha çox şükür ki, bugün nəinki idmanın digər sahələrində də olmuş, futbola da dövlət qayğısı var. Bütün futbolçularımızı və bütün futbol azarkeşlərini Ümumdünya Futbol Günü münasibəti ilə təbrik edirik.